Çin, Amerika Birleşmiş Ştatlarını Yugoslaviyanın bombalanmasına görə üzr istəməyə çağırıb. Bunu Çin Xalq Respublikası Xarici İşlər Nazirliyinin mətbuat katibi Hua Chunyong deyib. ABŞ və NATO 23 il əvvəl Yugoslaviyada daxil olmaqla digər dövlətlərə vurduğu ziyana görə üzr istəməyincə heç bir ölkəni mühakimə etmək iqtidarında deyil. NATO'nun Yugoslaviyaya endirdiyi zərbələr nəticəsində 2000-dən çox dinç sakin həlak olub, minlərlə insan yaralanıb və 200 mindən çox insan evlərini itirib. ABŞ və NATO eyni zamanda İraq, Suriya və Əfqanistan xalqlarına vurduqları zərər üçün də üzr istəməlidir.